Ötən videoda Azərbaycan və Ermənistanın iqtisadi imkanlarını, hərbi potensialını müqayisə etmişdik. Aydın məsələdir, bugün Azərbaycan hər bir sahədə düşməni üstələyir. Bu isə o deməkdir ki, baş verə biləcək müharibədə Azərbaycanın üstünlüyü aşkar olacaq. Yəni, Azərbaycan ordusu tək başına Qarabağı azad etməyə qadirdir. Ancaq bəzi subyektiv məqamlar da mümkündür. Düşmənin havalarları düşmənə müəyyən yardımlar göstərə bilər. Bəs Azərbaycan tək qalacaq? Əlbəttə yox. Mövzuya keçməmişdən əvvəl istəyirəm bir məqama diqqət yetirəsiniz. Bu mövzudakı bütün mülahizələr şəxsi düşüncələrimdir və apardığım kiçik araşdırmalarla Azərbaycan hökumətinin xarici siyasətini nəzərə alaraq bu nəticələrə gəlmişəm. Sonda kanala abunə deyilsinizsə, elə indi videonun aşağısındakı abunə ol düyməsinə klik edin. Videonu bəyənməyi və sosial media hesablarınızda dostlarınızla paylaşmağı da unutmayın. Hazırsınızsa, başlayaq. Türkiyə. Azərbaycan və Türkiyənin qardaşlıq bağlarının böyük tarixi var. 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin köməyə ehtiyacı olduğu bir vaxtda Nuru Paşanın rəhbərliyi etdiyi Osmanlı Türk İslam Ordusunun hissələri Bakını Bolşevik, Daşnak Erməni və İngilis hərbi dəstələrindən azad etdi. Bundan sonra paytaxt Bakıya köçürüldü. 1921-ci ildə Qurtuluş Savaşı dövründə Nərman Nərmanovun əmri ilə Azərbaycandan Türkiyəyə 30 sisterin mazot, 2 sisterin benzin və 8 sisterin kerosin göndərildi. Az sonra Azərbaycan daha 350 ton benzinlə qardaşına yardım etdi. Elə həmin vaxtlarda Mustafa Kemal Atatürk Nərman Nərmanova yazdığı məktubda dövlət büdcəsinin boşaldığını və borca pul istədiklərini bildirdi. Bunun ardınca Nərmanov Türkiyəyə 500 kiloqram qızıl göndərdi. Cavab məktubunda isə yazdı: "Bizdə qardaş qardaşa borc vermir. Nə vaxt kömək lazım olsa qulluğunuzda hazırıq." 1991-ci ildə yenidən müstəqilliyinə qovuşan Azərbaycan Türkiyə ilə siyasi əlaqələrini bərpa etdi. Həmin vaxtdan iki ölkə arasında bir çox sahələrdə əlaqələr gücləndirilib. Xüsusi diqqət yetirilən məsələlərdən biri Türk və Azərbaycan əsgərlərinin birgə təlimlərinin təşkilidir. Vaxtaşırı qardaş ölkə ilə birgə təşkil olan hərbi təlimlərin bir çox xeyri var. Bununla iki dövlətin əsgərləri bir-birini daha yaxından tanıyır. Taktiki gedişlərə və digər məsələlərə daha yaxından bələd ola bilirlər. Bu baş verə biləcək növbəti Qarabağ müharibəsində iki ölkə əsgərlərinin birgə döyüşməsi üçün çox vacibdir. Aydın məsələdə Azərbaycan Türkiyədən kömək istəsə, müharibənin ilk günlərindən dünyanın 8-ci ən güclü ordusu Erməniyə qarşı vuruşacaq. 410.500 aktiv hərbiçisi olan Türkiyə, xüsusilə müasir döyüş təyyarələri ilə düşmən mövqələrini bir neçə saata məhv etməyə qadirdir. Hazırda Türkiyə hərbi hava qüvvələrinin 1018 təyyarəsi var ki, bunlardan 207-si döyüş, 207-si hücum təyyarəsidir. Pakistan. 2016-cı ildə Azərbaycan və Ermənistan mövqələrində yaşanan 4 günlük müharibə vaxtı Pakistan hökuməti rəsmi şəkildə köməyə hazır olduğunu bildirdi. Həmin vaxt Pakistan Müdafiə Nazirliyinin rəsmi Facebook səhifəsində Azərbaycan bayrağı örtük şəkli kimi yerləşdirildi. Nazirliyin saytında döyüşlərlə bağlı məlumatlar diqqət mərkəzində saxlanıldı. Qarabağ müharibəsinə görə Ermənistanın müstəqilliyini tanımayan Pakistan İslam Respublikasının düşmən dövlətlə heç bir siyasi və iqtisadi əlaqəsi yoxdur. Ordusunun gücünə gəldikdə Pakistan dünyanın ən güclülərindən hesab olunur. 650 minlik şəxsi heyətlə 13-cü pillədə qərarlaşan İslam dövləti nüvə silahına da sahibdir. İsrail. Azərbaycan və İsrail dövlətləri arasında siyasi vəziyyət bugün ən yüksək səviyyədədir. İsrail dövləti öz istehsalı olan silahları Azərbaycana satmaqla yanaşı, Rusiya ilə birgə istehsal etdiyi silahların da Azərbaycana təqdim olunmasına şərait yaradır. İsrailin Azərbaycana xoş münasibətinin kökündə isə yahudilik dayanır. Məlum olduğu kimi, Azərbaycan yahudilərin tarixi diyarlarından biridir. Həmişə olduğu kimi, bu gündə yahudilər öz dini ayinlərini sərbəst şəkildə icra edə bilirlər. Bütün bunları nəzərə alaraq növbəti Qarabağ müharibəsində İsrailin Azərbaycana kömək olacağını demək olar. Təbii ki, İsrail qoşunları Qarabağda döyüşməyəcək. Ancaq ordunun ən müasir silahlarla təmin olunması işini vaxtında həyata keçirəcək. Qazaxıstan. Siyasi müstəvidə Azərbaycanın ən yaxın tərəfdaşlarından biri Qazaxıstandır. Xüsusilə Prezident Nursultan Nazarbayevin Avrasiya Ali İqtisadi Şurasının iclasında Ermənistanın gömrük ittifaqına qoşulmasının yalnız Qarabağın qaytarılmasından sonra mümkün olacağını deməsi Qazaxıstanın Azərbaycana münasibətindən xəbər verir. Doğrudur, sonradan Rusiyanın təkidi ilə Ermənistan da ittifaqa üzv olsa da, siyasi arenadakı çıxışlarında Qarabağın Azərbaycanın ayrılmaz hissəsi olduğunu vurğulayan, Ermənistanı işğalçı dövlət adlandıran Qazaxıstan müharibədə də bizim yanımızda olacaq. Bu dövlətin hərbi yardımı inandırıcı görünməsə də, düşmənə siyasi təzyiqlər edilməsi baxımından əlindən gələni əsirgəməyəcəyi dəqiqdir. Ukrayna. Azərbaycan və Ukrayna əlaqələri də yüksək səviyyədədir. Hazırda böyük daxili problemlərlə üz-üzə qalan Ukraynanın indiki vəziyyətdə Azərbaycana kömək etmək gücündə olduğunu düşünmürəm. Ancaq həmişə bizim yanımızda olan Ukraynanın da Qazaxıstan kimi düşmənə siyasi təzyiqlər edəcəyi aydın məsələdir. Hazırda danışıqlar davam edir. Ümid edirəm, hər şey qısa müddətdə sülh yolu ilə qan tökülmədən həll olunacaq. Əks halda müharibə uzaqda deyil deyə düşünürəm. Bıçaq sümüyə dirənib. Mövzuya davam edəcəyik. Kanala abunə olun və yüklədiyim videolardan ilk siz xəbər tutun.